Tural bəy, ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir və nəzərə alsaq ki, son dönəmlərdə Azərbaycanda siyasi məhbus məsələsi də bir qədər qabarıb? Bilirsiniz, son dönəmlər, ümumiyyətlə, indi bir neçə aydır ki, Azərbaycanda vəziyyət, ictimai siyasi vəziyyət xeyli qəlizdir, qarışıqdır və təhlükəlidir deyə bilərik. Çünki burada hakimiyyətin özünün elan elədiyi dəyişim sürəci var. Daxilində hakimiyyət bir dəyişimə cəhd edir və bu dəyişimə dirənən qüvvələrin mövcudluğu artıq inkar olunmaz dərəcəyə gəlib çatır. Bu qarşı durma, belə deyək, dəyişmək meyillilər və dəyişməyin əleyhinə olan qüvvələrin savaşı artıq demək olar ki, açıq müstəviyə keçib. Yəni, bunun ən gözəl bariz nümunəsi, məsəl üçün deyək, Ramiz Mehdiyevin toy hadisəsindən sonra Ramiz Mehdiyev və onun ətrafına qarşı olan dövlətin münasibəti və onların da adekvat cavabları, yəni Ramiz Mehdiyevin yazıları ola bilər, onların radiusunu, onların orbitində olan məmurların bu və digər sabotajları, hansı ki onlar ola bilsin, cəmiyyət tərəfindən çox sezilmir, amma görsənən sabotajlar var, bunlar var və xeyli qəliz situasiyadır deyərdim ki, bu bütün bunların fonunda da təbii siyasi məhbuslar problemi var, siyasi məhbuslar problemi fonunda cəmiyyətin, iqtidarı və müxalifətin bir gərginləşməsi var, yəni bir-birlərinə qarşı. Odur ki, vəziyyət heç də ürəyəçən deyil, deyə bilərik. Amma təbii ki, bütün dəyişimlər, bütün müsbətə doğru dəyişimlər ağrılı sancılı keçir. Biz güman edək ki, keçirdiyimiz bu təhlükələr, ağrılar, sancılar müsbət nəticələnəcək. Yəni, bu havayı qalmayacaq. Yəni, bu, belə deyək ki, havayı yeri olan əziyyətlər olmayacaq inşallah. Bunu ümid eləmək istəyirəm. Amma hər halda diqqətli olmalıyıq. Həm müxalifət olaraq diqqətli olmalıyıq, həm iqtidar olaraq diqqətli olmalıyıq, həm də xalq olaraq diqqətli olmalıyıq ki, belə təhlükəli məqamlar tək iqtidar, müxalifət münasibətləri zəminində, prizmasında baxılmamalıdır. Bu, dövlət və dövlətçilik prizmasından baxılmalıdır ki, biz indiki məqamda itkilər verməyək, yəni müxtəlif mənalı itkilərdən söhbət gedir. Odur ki, hakimiyyətin atmalı olduğu addımlar var, onun üzərində düşən addımlar var ki, biz gözləyirik addımlar olsun. Tez bir zamanda siyasi məhbus probleminin həlli, siz qeyd elədiyiniz kimi, Tofiq Yaqublunun timsalında 200-ə yaxın siyasi məhbuslar olar azad olunması, müxalifətlə iqtidarın yaxınlaşmasının və yaxud dialog mühitinin prosesinin, dialog prosesinin daha da sürətləndirilməsi və nəticəli olması, cəmiyyətlə iqtidar arasında olan problemlərin həlli istiqamətində addımların atılması, bu Mehdiyev üçün parlamentin buraxılaraq yenidən legitim, xalq tərəfindən legitimliyi olan parlamentin yaradılması, yəni atılmalı çox addımlar, mətbuat var, bilən var, yəni bu məsələlər var ki, addımlar atılmalıdır ki, belə deyək, artıq bu gərginliyi yaradan qalxsın. Belə başa düşmək olarmı ki, ölkədə ikili idarə etmə sistemi var? İkili idarə etmə deməzdim də, idarə etməyə dirəşən paralel güc var. Yəni, güc var sözünə qiməlisi. Bugünə qədər necə idi? Biz görüntü nə idi? Hakimiyyət monolitdir, vahid mərkəzdən idarə olunur, bir hakimiyyətin komandasının bir kapitanı var və bu gəmi bir istiqamətə hərəkət edir, ona mane olmaq istəyən və yaxud da onun əleyhinə çıxan və yaxud da o iqtidardan onları etmək istəyən bir qüvvə də var, müxalifət və üçüncü bir qüvvə var, xalq. Xalq nə müxalifətə, nə iqtidara qarışmır, proseslərdən kənarda qalır. Belə bir səhnə var idi, amma indi səhnə necədir? Hakimiyyət daxilində saray daxili bir müxalifət var və bu saray daxili müxalifətin təhlükəsi ondan ibarətdir ki, saray daxili müxalifətin təsir imkanları, maliyyə mənbələri, rıçaqları, təsir mexanizmləri müxalifətdən qat-qat çoxdur. Çünki dünənə qədər bu insanlar dövlət idarə edib, əllərində qeyri-qanunu yolla əldə etdikləri milyardlarla pullar var, qeyri-qanunu qruplaşmaları var, silahlı dəstələri var və bunlar artıq iqtidara qarşı çıxır. Yəni, bir müxalifət partiyası piket eləmir istifa deyə və yaxud da miting qələbə məhsul stadionunda miting eləmirik.
ki yani bu desinler filan. Yani bu daxildeki bir karşı durma var ve aslında iktidar üçün de təhlükəli olanı budur. Müxalifət olarak bizim mövqeyimiz nədir? Biz dəyişimin tərəfindəyik, yeniliyin tərəfindəyik ve hansı qüvvə müxalifət, iktidar daxilində hansı qüvvə yeniliyin, dəyişimin, inkişafın yanında olacaqsa, köhnələrdən imtinanın yanında olacaqsa, müxalifət olarak ona dəstək verəcəyik və veririk də. Amma yenə qeyd eləmək istəyirəm ki, burada xalq faktorunu unutmaq lazım deyil. Xalq çox önəmli faktordur. Xalqı prosesə cəlb eləmək lazımdır. Xalqı özündən küskün salmaq lazım deyil. Xalqla barışıq imzalamaq lazımdır və bunun üçün də xalqı qıcıqlandıran qərarlar qəbul olunmalıdır, xalqı qıcıqlandıran addımlar atılmamalıdır, əksinə xalqın ayağına gedilməlidir. Məsəl üçün, gömrük haqqında qəbul olunan bir qərar var, əhalinin bütün təbəqələrini qıcıqlandırıb o gömrük rüsumlarından azad olma limitinin aşağı salınması, yəni bilirsiniz, 1000 dollardan 100 dollara salma çox böyük gərginlik yaradır bu məsələ və yaxud da taksilərlə bağlı məsələ var idi, onu tez bazar həll edəmək. Bu tipli addımlar atmalıdır, eyni zamanda qeyd edirəm, siyasi məhbuslar məsələsi var, cəmiyyətdə böyük gərginlik yaradır, bu məsələ həll olunmalıdır, uşaq pulu məsələsi həll olunmalıdır, bu da cəmiyyətdə böyük bir gərginlik yaradır. Yəni, bu məsələləri həll eləmədən hakimiyyət xalqın loyallığını və yaxud da dəstəyini və yaxud da proseslərdə xalqın onun yanında durmasını təmin edə bilməz. Probe, bax, siz də qeyd etdiniz uşaq pulu məsələsini. Biz zaman-zaman mətbuatdan da oxuyuruq, işıqlandırırıq da və sizlər də bunu bilirsiniz ki, hakimiyyətdə təmsil olan müxtəlif insanları bu dövlətin büdcəsindən milyardlar, milyonlar oğurlayıb. Məsələn, birinin bacısı falçaya 1 milyon verir. Bəli, bəli, bəli. Biri, nə bilim, 5 milyona villa alır. Amma bu hakimiyyət nümayəndələri heç vaxt bu xalqın xeyrinə daha doğrusu adımlar qəbul etmir. İstər bu uşaq pulu məsələsi olsun, istər indi gündəmdə də təhsil haqqı məsələsi olsun. Bunlar düşünülmüş bir məsələdirmi ki, insanları belə şəkildə qıcıqlandırırlar? Bilirsiniz, görünən budur ki, məntiq onu deməyə əsas verir ki, dəyişim dönəmlərində, yəni bir formasiyadan başqa siyasi formasiyaya keçid dönəmlərində, yəni hakimiyyətin özünün qeyd elədiyi o yeni konfigurasiyaya keçid mərhələsində xalqı razı salmaq lazımdır. Yəni xalqı dolayısıyla özünə qarşı rəğbətini qazanmaq lazımdır. Xalqın rəğbətini qazanmağın yeganə yolu ona daha çox imtiyazlar vermək, onun belə deyək, məvacibini, təqaüdini və digər gəlir mənbələrini, dövlət büdcəsindən verilən pul vəsaitlərini artırmaq, tələbələrin təhsil haqqı məsələsini həll eləmək, məsələn, bizdə fantastik dərəcədə yüksək tələbələrə, məsələn, bir tibb universitetində oxuyan tələbə 5000, 6000 təhsil haqqı verir. Bu fantastik rəqəmlərdir. Yəni, bu nə deməkdir? Ancaq varlılar mı oxuya bilər, həkim ola bilər? Yəni, varlının mı balası ancaq həkim ola bilər? Yəni, bu harda yazılıb, hansı qafanın sahibi olmaq lazımdır ki, orta əmək haqqısı 200-250 manat olan bir cəmiyyətdə, minimum 250, orta olsun 400 manat aylıq olan bir cəmiyyətdə sən 6000-7000 təhsil haqqı qoyasan və ya da pandemiya dönəmindədir, sən tələbələrə tələb edirsən ki, gətir tam olaraq təhsil haqqını ödə. Bu, birisi təhsilə vurulan zərbədir, bu bizim gələcəyə vurulan zərbədir və bu ya siyasi körlükdən, savadsızlıqdan, bacarıqsızlıqdan verilən qərardır, hansı ki bu zamanda həmin adamlar istifa etmədi, ya da ki dövlətlə, millətlə, xalqla, xalqın gələcəyinlə bilərəkdən oynamaq və sabotaj cəhdləridir, təxribatdır, bunu da qarşı alınmalıdır. Yəni, mən düşünürəm ki, bir məntiq onu deməyə əsas verir ki, əslində, indiki məqamda xalqı qıcıqlandıran addımlar atmaqdan çəkinmək lazım olduğu bir ərəfədə istənilən orqanın təşəbbüsü, qanunvericinin təşəbbüsü xalqın ziyanındadır. Biri gömrüyün qiymətini qaldırır, biri taksiləri vaid rüsuma salmaq istəyir, biri tələbələrin təhsil haqqının məsələsini qaldırır, biri hərbiçilərimizin pensiya məsələsini qaldırır, biri digər məsələ, hamısı da xalqın ziyanlı olan qərarlardır. Yəni, qətiyyən xalqın xeyrini olan, xalqı rahatlandıracaq, xalqın rifahına xidmət edəcək heç bir addım atılmır. Ya bilərəkdən, ya bilməyəkdən kimlərsə xalqı iqtidara qarşı qaldırmaqda maraqlı görsənir. Mən inanmaq istəyirəm ki, bu İlham Əliyevin də adını çəkdiyi 5-ci kolonun təxribatıdır. Çünki kör-kör görür ki, sən insanların limitini azaldıb, yəni insanlar böyük əksəriyyəti onlayn ticarətlə nəyəsə
alışveriş ilə və buna sən müdaxilə eləmək milyonlarla insanı qıcıqlandıracaq, təhsil haqqı eyni məsələdir və yaxud da digər məsələlər. Robert, cəmiyyəti qıcıqlandıran son günlər bir məsələ də oldu ki, erməni diversantını tutmuş hərbçiləri bir qisminin işdən azad olunmasının, bir qisminin sizə də başqa yola cəzalandırılmasının. Burada da yine Nəcmiyyətin Sadıqov faktoru cəmiyyəti düşündürür. Yani bir Nəcmiyyətin Sadıqovu işdən azad etmək o qədər mi çətindir ki, bilirsiniz, cəmiyyət qıcıqlanmasın? Bilirsiniz, bu sual əslində müxalifəti o iqtidara ünvanlanmalı sualdır ki, yani Nəcmiyyətin Sadıqov o qədər mi vaz keçilməz bir məmur olub, bunun başı qızıldandı mı? Yəni, bu nə, hansı uğurlara imza atıb ki, bundan imtina eləmək olur? Jukovdur mu bu İkinci Dünya Müharibəsində qalib gəlib? Və yaxud da ki, Azərbaycan ərazilərini mi azad edib ki, biz bundan vaz keçə bilmərik? Və yaxud da başqa bir nüans mı var bizə deməkdən çəkinir? Sizə itiraf eləmək lazımdır. Mən orduda baş verən hadisələri belə deyək, indi Nəcməddin Din Sadıqov mu eləyib, Zakir Həsənov mu eləyib, digər generallar mı eləyib, bunun araşdırılması adiyyat orqanların işidir. Yəni, hərbi prokurorluğun işidir, dövlət təhlükəsizlik xidmətinin işidir, bunu araşdırsınlar. Düzdür, hərbi prokurorluğun başında Elmar Vəliyevin qardaşı oturub, hansı ki, xalqı boğazına yığan bir məmurun qardaşının, yəni bir ailədən bir mələk, bir şeytan çıxacağını mən düşünmürəm. Yəni, ikisi də eyni tip adamlardır və yeri gəlsə, hərbi prokurorluğun elə bizim ordunun başına açdığı oyunlar, heç də Nəcməddin Sadıqovun açdığı oyunlardan az deyil, deyə düşünürəm. Amma məsələni şəxsləşdirmirəm, nə Nəcməddin Sadıqov deyirəm, nə Vəliyev deyirəm, o hərbi prokuroru deyirəm. Yəni, bu xanlar Vəliyev də, onu qoyuram kənara. Baxın, sən erməni diversantını tutan, həbs edən, həyatını riskə atan və insanlara bir qurur yaşadan ki, bizim ordumuz var, bizim pəxəttimiz sağlam əllərdədir duyğusunu bizə yaşadan əskərləri, zabitləri, gizirləri sən necə cəzalandıra bilərsən? Sən necə onları, belə deyək də, oradan kənarlaşdıra bilərsən. Nəyə, nə səbəbə? Smartfon işlədir. Güya sən işlətmirsən. Güya Nəcməddin Sadıqov işlətmir. Digər generallar işlətmir. Digər generallarının sürücülərinin sürücüləri orduda istədikləri oyunlardan çıxırlar. Yəni, bu zabitlər, bu gizirlərin günahı kiminsə Azərbaycan məmurunun dayısının uşaqlarını həbs eləməkdirmi? Yəni, bu görsənən budur. Heç kim mən demirəm. Amma İnsanların bu hüququ var düşünmək ki, necə oldu, qardaş, bu qədər 60 min, 100 minli orduda elə məhz onlardan mı çıxdı smartfon? Tək bu 100 minli orduda bir dənə o 6-7 nəfər ki var, o erməni banditini, teröristini tutub təhvil verib Azərbaycana, o qəhrəmanlıq, onlardan mı çıxdı mobil telefon? Gəlin burada bir anda bax, anidən gedə yoxlayaq, görək hansı generalın cibində smartfon yoxdur? O nə düşüncə, o nə yanaşmadır. Burada baxın, yenə deyirəm, burada subliminal mesaj verilir, şuraltı mesaj verilir cəmiyyətdə. Orduya ki, bax, sən birdən qəhrəmanlıq edərsən, qəhrəmanlıq cəzalandırılır. Ancaq bizim şəhidimizin meydinə gücləri çatır da bilirsiniz, o şərəfsiz terrorçu ermənilər, onları sürüyən, onları sürüyə-sürüyə aparan və bunun telefonlarına, smartfonlarına çəkib, YouTube-a yerləşdirən ermənilərə isə az qala milli qəhrəman adı verirlər. Bizim generalı vuran kapitana milli qəhrəman adı verirlər, amma bizimkilər neyindir? Pagon sökməyə çalışırlar, rütbə azaltmağa çalışırlar, nədir, təxris elədiyi ordudan. Qardaş, təxris eləmək istəyirsinizə özünü təxris elə, canını qutar bu millətin. Ən yaxşı, baxın, Nəcməddin Sadıqov tipli insanların bizə verəcəyi ən böyük gözəl tövbə onun istifa ərzəsi olar. Xalq onu ona görə alqışlayar, öz-özünü təxris eləsin. Yoxsa bu insanları qaytarmaq lazımdır, onların rütbələrini özlərinə qaytarmaq lazımdır, onlara mükafat vermək lazımdır, yaxalarına orden tapmaq lazımdır və digər ordumuza nümunə göstərmək lazımdır ki, qardaş, bax, belə dur, vətən üçün belə xidmət elə, vətən də səni layiqincə qiymətləndirəcək. Yoxsa burada kimlərinsə arvadlarının qardaşı oğlanlarını tutduğuna görə onları cəzalandırmaq olmaz. Yəni, bu bir mənalıdır və ordu məsələsi həssas məsələdir. Orduda olunan təxribatı heç kim unutmayacaq. Nə xalq, nə siyasilər, nə digərlər. Ordu bizim üçün müqəddəsdir və ordu ilə heç kim siyasət oynamağa çalışmaz.